Bien, je suis sénateur de la Azərbaycan République, Xocalı sénateur de qırğını yaşayır France. və bu dəhşətli bir Je suis faciə idi. vice-président de la Commission Düşünürəm ki, des affaires fransız étrangères xalqı de bu la barədə France. bilməlidir. Ermənilər Azərbaycanla bağlı bəzən bizim fikirlərimizə təsir ediblər. Əsas məsələ Azərbaycanla bağlı məlumatın yayılması. Məsələn, mən ilk dəfədir ki, Azərbaycana səfər edirəm və artıq Azərbaycanla bağlı fikirlərim əvvəlki kimi deyil. Yeni tanışlar qazandım və bu ölkə haqqında çox şey öyrəndim. Donc je suis accompagné par monsieur le maire de La Baule qui s'appelle Yves Météraud.